Əvvəlcə Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını fəda edən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyinin media üzrə məsul şəxsi Günay Malikqızı çıxış edərək 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bütün Azərbaycan qadınlarını təbrik edib, onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri müavini, Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasının sədri Qəzənfər Abdullayev çıxış edərək bütün şəhid anaları və xanımlarının, vətənimiz üçün layiqli övladlar böyüdən əsker analarının bayramını təbrik edərək onlara ən xoş arzularını çatdırıb. Bildirilib ki, Azərbaycan qadını səmərəli fəaliyyəti ilə ölkənin iqtisadi, sosial və siyasi həyatında fəal iştirak edir. Azərbaycan Həmkarlar İttifaqları da qadınların ictimai həyatda fəal iştirakına, Həmkarlar İttifaqlarının strukturlarında daha çox təmsil olunmalarına, onların rolunun gücləndirilməsinə xüsusi diqqət yetirir. Şura sədri vurğulayıb ki, hazırda Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasının ittifaq üzvlərinin 51%-ni qadınlar təşkil edir. Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Ramilə Seyidova ölkəmizdə dövlət qadın siyasətinin uğurla həyata keçirilməsindən bəhs edib. Tədbirdə çıxış edən Vətən müharibəsi şəhidi Vəli Quliyevin anası Həqiqət Quliyeva, torpaqlarımızın azadlığı uğrunda canlarından keçən şəhidlik zirvəsinə ucalmış vətən övladlarının xatirəsinin daim əziz tutulduğu kimi onların ailə üzvlərinin də dövlət qayğısı ilə əhatə olunmasına görə təşəkkürünü bildirib. Mədəniyyət işçiləri Həmkarlar İttifaqı Naxçıvan Muxtar Respublika Komitəsinin sədri Rövşən Hüseynov Azərbaycan qadınının cəmiyyətdəki yeri və rolundan danışıb. Sonra tədbirdə Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasının əməkdaşlarının 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə hazırladığı video şərh izlənilib, Muxtar Respublikanın ictimai siyasi həyatında fəal iştirak edən 17 qadına plaket və hədiyyələr təqdim edilib. Tədbir bədii hissə ilə davam edib, tədbirdə iştirak edən bütün xanımlara gül dəstələri hədiyyə olunub. Əlamətdar gün münasibəti ilə mən də bütün xanımları ürəkdən təbrik edirəm. Telejurnalistika sayəsində əməyimin qiymətləndirildiyi üçün təşəkkür edirəm. Bilirik ki, təbiət olaraq xanımların çiyinlərində ağır bir məsuliyyət var, ana məsuliyyəti. Və cəmiyyət olaraq da xanımlarımız bir çox sahələrdə məsuliyyət sahibidirlər. Qadınların hüquqlarının müdafiəsində öncül şəxslərdən olan Qəndirə Paşayevanın bir fikri ilə tamamlamaq istəyirəm. Deyir ki, toplumun inkişafı məhz qadınların təhsilindən və inkişafından asılıdır. Mən də məhz bütün xanımlarımıza sağlam həyat, xoşbəxt ömür, təhsildə və iş fəaliyyətində uğurlar arzulayıram. Naxçıvan Muxtar Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Həmkarlar İttifaqı Komitəsinin sədri olaraq mən də şura tərəfindən mənim də əməyimə qiymət verildi, mən də mükafatlandırıldım. Və mən fürsətdən istifadə edib bugünkü bayram münasibəti ilə başda şəhid anaları olmaqla bütün analarımızı, qadınlarımızı, xanımlarımızı, qızlarımızı səmimi qəlbdən təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, ailə səadəti, ailə xoşbəxtliyi arzu edirəm. Adilə Səfərova, ATV Səyyad, Arzu Sadiqov, NTV Xəbər.